Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Xüsusi karantin rejimi ilə əlaqədar ictimai nəqliyyatın fəaliyyətinə məhdudiyyət tətbiq edilib. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən xüsusi karantin rejiminin sərtləşdirildiyi Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Siyəzən və Şəki rayonlarının ərazisində və sonları bütün ictimai nəqliyyatın fəaliyyəti qadağan olunub. Bundan əvvəl xüsusi karantin rejiminin sərtləşdirildiyi ərazilərdə 4 iyul saat 00-dan 6 iyul saat 06:00-dək, 11 iyul saat 00-dan 13 iyul saat 06:00-dək, 18 iyul saat 00:00-dan 20 iyul saat 06:00-dək və 25 iyul saat 00-dan 27 iyul saat 06:00-dək ictimai nəqliyyat işləməyib. Qeyd edək ki, xüsusi karantin rejimi ilə əlaqədar Bakı metrosunun fəaliyyəti də dayandırılıb.